Hazırda dünyanın ən bahalı qadını, Amerika kino ulduzu və pop estrada müğənnisi Jennifer Lopez-dir. İspan dilli Amerikalı aktrisi hesab olunan 54 yaşlı Jennifer Lopez həmçinin müğənni və model kimi də fəaliyyət göstərir. Dünya üzrə onun 55 milyondan artıq musiqi diski satılıb. Məşhur müğənninin vücudu New Yorklu bir sığorta şirkəti tərəfindən nə az, nə çox, düz 1 milyard avro civarında sığortalanıb.